Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi, Nazirlər Kabineti yanında operativ qərargahın keçirdiyi mətbuat konferansında xüsusi karantin rejimi davam edən 16 şəhər və rayon üzrə işsiz və xüsusi karantin rejimində gəlirini itirən qeyri-formal işləyənlərdən ibarət az təminatlı şəxslərin heç də hamısının 190 manat almamasına dair səsləndirilən suala münasibət bildirib. Nazirlikdən bildirilib ki, Prezident İlham Əliyevin tapşırığına uyğun olaraq aprel-may aylarında 600 min şəxs yaşayış minimumu qədər, yəni aylıq 190 manat bir dəfəlik ödəmə ilə təmin edilib. Həmçinin 16 şəhər və rayonda Bakı, Cəllabat, Gəncə, Lənkəran, Masallı, Sumqayıt, Yevlax, Abşeron, Güranboy, Göygöl, Mingəçevir, Bərdə, Xaçmaz, Samux, Siyəzən, Şəkidə xüsusi karantin rejiminin davam etdiyi üçün həmin şəhər və rayonlar üzrə 290 minə yaxın insana 190 manat məbləğində bir dəfəlik formada ödəniş həyata keçirilib. Ümumilikdə aprel və may aylarında Respublika üzrə habelə son günlərdə 16 şəhər və rayonlarda bir dəfəlik ödəmənin verilməsi üçün ümumilikdə 280 milyon manatdan çox vəsait sərf olunub. Aprel-may ayları üzrə ödəməni almaq üçün onlayn müraciət edərkən qeyd etdiyi faktiki yaşayış ünvanı hazırda xüsusi karantin rejiminin mövcud olduğu şəhər və rayonlara aid olan şəxslər, habelə bu 16 şəhər və rayonda qeydiyyatda olanlar bu bir dəfəli ödəməni alıblar. Qeyd olunub ki, bir dəfəli ödəmə Nazirlər Kabinetinin müvafiq qərarına əsasən vətəndaşlara dair məlumatların aidiyyəti informasiya sistemləri üzərindən qərarla təsdiq edilmiş meyarlara uyğunluğunun təkrar yoxlanması əsasında verilib. Aprel-may aylarında ödəmə almasına baxmayaraq, sonradan adında əmək müqaviləsi, VÖN, torpaq payı və s. aşkar edilib, həmin şəxslərə bu ödəmə qanuna uyğun olaraq verilməyib deyə məlumatda bildirilib.